Ermənistan bir subyekt olarak dünyanın siyasi xəritəsindən silinib, yalnız fiziki xəritədə qalıb. Kanal 13 xəbər verir ki, bunu Xocalı cəlladlarından biri ermənilərin dırnaqarası qəhrəman adlandırdığı Arşavir Qaramyan özünün Facebook səhifəsində yazıb. Ermənistandakı daxili və xarici proseslərlə bağlı beynəlxalq birliyin susqunluğu və erməni xalqına qarşı qəstlər Ermənistanın bir subyekt olaraq dünyanın siyasi xəritəsindən silindiyini və yalnız fiziki xəritədə qaldığını göstərir deyə erməni canisi yazıb. Əsas oyunçuların bir hissəsi siyasi meydanda plan hazırladığı bir vaxtda digər kəsim A planı və B planı həyata keçirməyə hazırlaşır, Qaramyan qeyd edib.